Xüsusi karantin rejimi ilə əlaqədar Göranboy rayonunda giriş çıxış məhdudlaşdırılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə şəhərindəki regional qrupundan İPXAZ-a verilən məlumata görə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən xüsusi karantin rejimi ilə əlaqədar Göranboy rayon polis şöbəsinin əməkdaşları gücləndirilmiş iş rejimində çalışırlar. Azərbaycan Respublikası Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahın qərarının Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin əmr, göstəriş, qərarlarının tələblərinə uyğun olaraq Göranboy rayonunun inzibati ərazisinin giriş-çıxış yollarında Göranboy rayon polis şöbəsinin aidiyyatı əməkdaşlarından ibarət polis postları yaradılmışdır. Xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq xidmətə cəlb olunmuş əməkdaşlar rayon polis şöbəsinin rəis tərəfindən təlimatlandırılmış və onlara xüsusi tapşırıqlar verilmişdir. Bundan başqa rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində vətəndaşlar ilə mütəmadi olaraq maarifləndirici söhbətlər apararaq mümkün qədər evdə qalmağı tövsiyə edirlər. Yaşı 65-dən yuxarı olan şəxslər müəyyən edildikdə isə polislər vətəndaşları evinə qədər müşayiət edərək bir daha evdən çıxmamaq barədə xəbərdarlıq ediblər. Görülən bu tədbirlərlə bağlı vətəndaşlara bildirilib ki, məqsəd onların sağlamlığının qorunması və virusun törədə biləcəyi digər fəsadların qarşısının alınmasıdır.